Вот, господин Авдеев, смотрите. Rusiyanın Vladimir şəhərində səfərbərliklə orduya çağrılan və Ukraynaya göndərilməyə hazırlaşan çağırışçılar saxlandıqları şəraitdən şikayətçidir. Həftə yarımdır yeməksiz qalan, quru yerdə yatan çağırışçılara bu vəziyyətin nə qədər davam edəcəyi barədə heç bir məlumat verilmir. Telegram kanallarında yayılan həmin görüntüləri təqdim edirik. Вот, господин Авдеев, смотрите, как ваши мобилизованные. И ответьте мне на вопрос. Какие условия? Вот вам не рвали. Вы нас позвали. Вот, посмотрите. Сколько может продолжаться это? Полторы недели живем вот так. То туда гоняют, то сюда.